zamanlarda az imkanatla Güney Azərbaycanın hünəri sahəsində çalışan fəallarının çəkdikləri filmlər dünya səthində parlayırlar. Salamlar, hər vaxtınız xeyr. Güney Azərbaycanın milli mədəni fəali Abbas Lisani Ərdəbilin İnqilab Məhkəməsinə çağırıldı. Abbas Lisaniyə Seşənbə Mehr ayın 18-ci günündə Ərdəbilin İnqilab Məhkəməsindən çağrı bəlgəsi göndərilibdir və çağrı bəlgəsini aldığından 3 gün müddətinə qədər Ərdəbil Məhkəməsinin 3-cü şöbəsində hazır olunması istənilibdir. Abbas bəyə göndərilən çağrı bəlgəsində məhkəmədə hazır olunma nədənləri bəlirtilməyib və yalnız tozih alma və dəlil irayə vermək yazılıbdır. Bu çağrı çox ehtimal İran rejimi tərəfindən yenidən yalan və qondarma suçlarla günahlandırmaq olacaqdır. Bildiyiniz kimi, Abbas Lisani neçə dəfələr İran rejiminin İttilaat və Əmniyyət Gücləri tərəfindən tutuqlanıb və mədəni fəaliyyətlərindən dolayı həbs edilibdir. Mehdi Heydərinin yönətmənliyi ilə çəkilən Şokolad adlı qısa film Rusiyada keçirilən Uluslararası Festivalda ödül qazandı. Binab və Xoy şəhristanlarının xəbəri payqahlarının açıqladığına görə, Doğu və Batı Azərbaycanın hünəri hövzəsi ürünlərindən olan Şokolad adlı qısa film Rusiyanın Uluslararası Ziroplas Festivalında ödül qazandı. 15 dəqiqəlik bu film bir ay sürəcində Xoyun Vələdiyan kəndində çəkilibdir. Söz konusu bu film bir çox ölkə, özəlliklə Kanada, Çin, Qazaqistan, Rusiya, Holland və Alman filmləri ilə yarışdı. Mehdi Heydərinin yönətmənliyi ilə çəkilən Şokolad adında film kətdə yaşayan bir oğlan uşağı haqqdadır. 2017 ili sona çatmadan Qazaqistan ölkəsi alfabesini dəyişdirib Latin alfabesinə keçəcəkdir. 2017 ili sona çatmadan Qazaqistan dövləti Kiril alfabesini dəyişdirib Latin alfabesini qullanacaqdır. Qazaqistan Cumhurbaşqanı bu konuda bütün uyğunluqlar nəzərə alınıb və hazırdır, dedi. Qazaqistan Cumhurbaşqanı bu dəyişim haqda orqanizə olunan reformu 6 ay öncə 2017 ilin avril ayında dövlətə sunmuşdu. Nəzər Bayfun açıqladığına görə, Kiril alfabesinin dəyişimi rus dili və başqa dilləri etkiləməyəcəkdir və rus və başqa dillər öz dillərində təhsillərini ala biləcəklər. O artırıb, millətimizin oy və düşüncələri bizə əhəmiyyətlidir. Biz bu dəyişim haqda 300-dən çox önəri almışıq və ölkənin gənclərinin himayətləri bizim bu dəyişimimiz haqda güc və cisarətimizi artırıbdır. İşğalçı Ermənistan dövləti Əraqın qızey bölgəsində keçirilən qeyri-məşru Kürdistan iqliminin bağımsızlıq referandumundan himayətini bildirdi. Türkiyə rəsanələrinin yazdığına istinadən, işğalçı Ermənistan dövlətinin Xarici İşlər Baxanı Karen Mirzuyan Əraqın qeyri-məşru Kürdistan iqliminin bağımsızlıq referandumundan himayətini bildirdi. Türk topraqlarını soyqırımlar və cinayətlərlə işğal edən ermənilər indi də özləri kimi Əraq türkmənlərinin topraqlarını işğal edən kürdlərdən himayət edirlər. İsrail və işğalçı Ermənistan iki ölkədir ki, Əraqın quzey bölgəsində keçirilən qeyri-məşru Kürdistan bağımsızlıq referandumundan himayət edirlər. Söz konusu bu qeyri-məşru referandum Əraqın türkmənlərinə aid olan bölgələrində keçirilib. Türkmənlər, ərəblər və Türkiyə dövlətinin tepkisinə nədən olubdur. Restart adlı bir qrup Tehranın doğu bölgəsində bir məscidə hücum edib, vurudu qapısını ota çəkdilər. Xəbərnigaranə Cavan saytının xəbərlərinə görə, Restart adlı bir qrupun cavanları Tehranın İstiqlal bulvarında olan bir məscidə hücum edib, məscidin vurudu qapısının üzərində Restart yazıb və sonra oda çəkiblər. Tehran polis gücləri fərmandəyi Hüseyn Rəhimi bu haqda dedi, bundan öncə də bu tür olaylar üz verib və neçə cavan, bank və dövləti mülklərin camlarını qırıblar. Rəhimi artırdı, bu haqda neçə nəfər tutuqlanıbdır. Rəhimi cavanların işsizliyini bu olaylarda nədən göstərdi? Xatırlatmalıyıq ki, İran sorumlularının açıqladığına görə İranda gənclərin 60%-ı işsizlər. İşsiz və ümidsiz gənclər etirazlarını çeşitli yollarla canlarının itirmə bahasına cinayətkar ölkə sorumlularından göstərirlər. Quzey Azərbaycan Cumhuriyyətinin Çevrə və Mühitizist və Doğal Qaynaqlar Baxanlığı tərəfindən açıqlanan quzarişlər Araz çayının 40 sant suyunun azaldığını göstərir. Türkiyə Cumhurbaşqanı Erdoğan Ukrayna səfərində Tatar türklərin topraqları olan Kərimə Şipe cəzirəsinin Rusiyaya verilməsini rəsmiyyətə tanımadıqlarını açıqladı. Bir sonrakı gündəm xəbərədək sağ və salamat qalın.